kanalımız Erməni Dağları tərəfindən şikayət olunur. Videonu bəyənin, kanala abunə olun ki, ermənilər kanalı şikayət edə bilməsinlər. Rəylərdə Xocalı Azərbaycandır yazmağınızı xahiş edirik. Ermənistanda ərazi Mehri Dəmir yolunun bərpası üçün işçi qrup yaradılıb. Müvafiq qərarı Başnazir Nikol Paşinyan verib. Ermənistan Dəmir yolunun Yerazq Azərbaycan Respublikası Mehri hissəsinin bərpası proqramının səmərəli həyata keçirilməsi üçün işçi qrupu yaradın. Onun fərdi tərkibini təsdiq edin deyə Sputnik Ermənistan sənəddən istat gətirir. Qrupa 10 nəfər daxil olub. Ermənistanın İrandakı keçmiş səfiri Paşinyanın müşaviri Artaş Estumanyan onun rəhbəri olub. O, Rübdə bir dəfə göllənişlərlə bağlı hesaba təqdim etməli olacaq. NATO Rusiyanın agresiv müqavimət cəhdlərinə baxmayaraq Ukraynanı öz sıralarına qəbul edəcəyini rəsmən bəyanladığı bir dönəmdə rəsmi Bakı xarici siyasət kursunda müəyyən dəyişikliklərə başladı. Prezident İlham Əliyevin Azərbaycan yeni dünya qaydalarına münasibətə təşəbbüskar ölkələr sırasında yer alacaq deməsi də beynəlxalq siyasi iradə mərkəzlərinə açıq və qətiyyətli mesajdır. Azərbaycanın xarici siyasət kursunda yeni istiqamətlər müşahidə edilməyə başlayıb, əslində bunun müəyyən mənada Azərbaycanın xarici siyasət kursunu yenidən yüklənməsi kimi də dəyərləndirmək mümkündür və belə anlaşılır ki, rəsmi Bakı yeni dünya qaydaları qarşısında Azərbaycanın mövqelərini daha da möhkəmləndirmək niyyətindədir. Təbii ki, rəsmi Bakının Azərbaycanın xarici siyasət kursuna yenidən baxması və müəyyən korrektələr etməyə meyilli olması həm də kifayət qədər ciddi mesaj xarakteri daşıyır. Üstəlik, bu mesajlar açıq-aşkar çox vektorlu məzmun daşıyır. Yəni, rəsmi Bakı daha geniş Azərbaycan üçün, daha geniş əməkdaşlıq modelinə maraqlıdır. İndiyə qədər rəsmi Bakının müəyyən mənada balans siyasəti yürütdüyü deyilirdi. Yəni, hesab edilirdi ki, Azərbaycan Qərb və Rusiya arasında balansı qorumağa çalışır. Xüsusilə də öz xarici siyasət kursunu ilk növbədə Türkiyə və Rusiya ilə uzlaşdırmağa üstünlük verir. Ancaq son baş verən proseslər də göstərdi ki, rəsmi Azərbaycanın milli maraqları tələb edəndə balans siyasətində ağırlıq mərkəzini dəyişməkdən qətiyyən çəkinmir. Belə ki, bu məqam rəsmi Bakının Qazaxstan olaylarına münasibətdə də özünü biruzə verdi və Azərbaycan bu olaylara tam müstəqil mövqedən yanaşmağa üstün tutdu. Maraqlıdır ki, Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrov Azərbaycanın Qazaxstan olaylarına yönəlik mövqeyinə münasibət bildirərkən, biz Qazaxıstana katinti qoşunlarının göndərilməsinə rəsmi Bakının əsəbi reaksiya verdiyini müşahidə etmədik deyib. Əslində, Rusiya Xarici İşlər Naziri müəyyən mənada haqlıdır, çünki rəsmi Bakı həqiqətən də əsəbi deyil. Təmkinli mövqeylə diqqət çəkdi və hadisələrə aktiv şəkildə müşahidə etməklə kifayətləndi. Ukraynada müharibə qaçılmazdır. Bir neçə gün sonra Rusiya işğalını gözlürük. Bu iddiyəli İngiltərə İcmalar Palatası Müdafiə Komitəsinin sədri Tobias Elwood çıxış edib, komitə sədri qeyd edib ki, Britaniya kəşfiyyat mənbələri Rusların Ukraynaya daxil olmasına qazandırmaq üçün Vladimir Putin öz qüvvələrinə qarşı gizli hücum əmri verə biləcəyini deyib, qorxuram ki, Rusiya qüvvələrinin işğalı qaçılmazdır və çox yaxındır. Biz də buna imkan veririk. Putinin işğal barədə iki dəfə düşünməsi üçün Ukraynaya kifayət qədər hərbi texnika və şəxsiyyət yerləşdirmə imkanımız var idi, lakin bunu edə bilmədik. Gələn həftə nə edəcəyini yalnız Vladimir Putin bilir, növbəti həftə çox vacib görünür, deyə Elwood qeyd edib. O iddia edib ki, Putin özünü küncə sıxışdırıb və NATO onun təhdidlərinə boyun əyməkdən imtina etdikdən sonra onun yalnız bir seçimi qalır. Xatırladaq ki, Rusiya Müdafiə Nazirliyinin ötən gün yayınladığı görüntülərdə Moskvanın uzun məsafəli dislokasiya təlimi üçün qatarlara yüklənmiş zirehli və digər hərbi texnikalar əks olunub, Amerikalı hərbi analitik Robli bunu bu yəqin ki, Ukraynaya doğru hərəkət edən bölmələri örtbaslar edir deyə şərh edib. Rəsmi İrəvanın Qazaxıstan hadisələri fonunda təxribatlar törətməklə Azərbaycanla sərhəddə KTMT-ni daha dəqiqə Rusiya silahlı qüvvələrinə cəlb etməklə planı iflas oldu. Həm də neçənci dəfə təsadüf edir ki, Rusiya Xarici İşlər Nazirinin sözçüsü Mariya Zaxarova sərhəddəki son toqquşma ilə bağlı sırf növbətçi şablon açıqlama ilə kifayətləndi. Bildirdi ki, Moskva Ermənistan-Azərbaycan sərhəddində vəziyyətin gərginləşməsindən ciddi narahatdır və tərəfləri münaqişənin hərbi yolları həllindən çəkinməyə çağırır.
Zaxarova həmçinin gərginlikdən qaçmağın əsas həllini sərhədlərin delimitasiya və demarkasiya prosesinin başlanmasında gördüyünü söyləyib. Bir daha qeyd edib ki, bu məsələdə Rusiya hər tərəfli yardım etməyə hazırdır. Göründüyü kimi Kreml İrəvanın iddia elədiyi kimi heç də Azərbaycan ordusunun Ermənistan ərazisinə girdiyi qənaətini bölüşmür. Eyni zamanda tərəflər arasında sərhədlərin dəqiqləşməsi üçün prosesi sürətləndirməyi vacib sayır. Bu isə məhz erməni tərəfinin günahı yüzündən gecikmədədir. Çünki təzə ilin ilk ayında delimitasiya və demarkasiya ilə bağlı iki tərəfli komissiya öz işinə başlamalıdır. Zaman göstərdi ki, komissiyanın ləngiməsi ən çox Ermənistana baha başa gəlir, çünki yeni-yeni canlı və maddi itkilərlə üzləşir. 11 yanvar sərhəd insidenti də istisna olmadığı yeri gəlmişkən düz bir il öncə, 11 yanvar 2021-ci ildə Moskvada Azərbaycan, Rusiya və Ermənistan rəhbərləri arasında üçtərəfli saziş imzalanmışdı. Sənəd bölgədə tezliklə bütün nəqliyyat yollarının açılmasını nəzərdə tuturdu. Ancaq həmişəki kimi İrəvanın qeyri-konstruktivliyi yüzündən bu üçtərəfli satış da tam icra olunmamış kalır. Ona görə ki, həm sərhədlərin dəqiqləşməsi, həm də yolların və kommunikasiyaların açılması labüd olaraq Ermənistan-Azərbaycanın ərazisi bütövlüyünü rəsmən tanımaq məcburiyyətində qoyacaq. Hərçənd ötən il sonu başnazir Nikol Paşinyan bu yöndə obyektivliyə yaxın mövqe sərgiləmiş, bununla da kapitulyant ölkədə az qala növbəti dəfə vətən xainə elan edilmişdi. Hərgah ağlı başında olan ermənilər anlamamış deyil ki, ərazi bütövlüyü tanınmayınca Azərbaycan sakitləşməyəcək, müharibə bitmiş sayılmayacaq, Ermənistan üçün isə heç bir inkişaf perspektivi açılmayacaq, necə ki, açılmır. Türkiyə Silahlı Qüvvələrinin 3 hərbiçisinin şəhid olduğu Şanlı Urfanın Akçaqala bölgəsində 44 terrorcu məhv edilib. Bunu Türkiyənin Milli Müdafiə Naziri Hulusi Akar deyib. Nazir qeyd edib ki, xain hücumdan sonra müəyyən edilmiş hədəflərə qarşı cəza əməliyyatlarına başlanılıb. Terrorçuların hər hücumuna cavab veriləcəyinə və onları məsuliyyətə cəlb olunacağına heç kim şübhə etməsin. Qeyd edək ki, yanvarın 11-də Akçaqalada terror hücumu nəticəsində Türkiyənin 3 hərbiçisi şəhid olub. Hazırda Qazaxıstanda anti-Rusiya və anti-Tokayev əhvalı o qədər dərinləşib ki, gələcəkdə mütləq fəsadları olacaq. Sabiq dövlət müşaviri politoloq Qabil Hüseynli Qazaxıstanda baş verən hadisələrlə bağlı sensasiyalı iddialar səsləndirib. O, Modernaz açıqlamasında deyib ki, etirazçıların öldürülməsində Rusiya hərbi qüvvələri də iştirak edib. Rusiya Qazaxıstanda öz istəklərinə nail ola bilmədi, Qazaxların vahid milli maraqları ətrafında birləşməsi prosesi gücləndirib. Nazarbayevin dövründə xalq Rusiya ilə münasibətlərin qorunmasına səy göstərdi. İndi inanmıram ki, bu hal yaşansın. Ölkəyə Tokayevin simasında sülhməramlı qüvvələrin gətirilməsi çox böyük yanlışlıq idi. Ölkə üçün utanc verici hal sayıla bilər. Qabil Hüseynli deyib ki, əslində Qazaxıstanda ayağa qalxan xalqı gülləbaran edən qüvvələr Rusiyanın xüsusi qoşun növləri olub. İndi həlak olanların sayını çox az göstərirlər, bəzi mənbələrdə ölənlərin minlərlə olduğu qeyd olunur. Onların hamısı Rusiya qüvvələri tərəfindən xəbərdarlıq edilmədən açılan atəş nəticəsində həlak olub. Bu kimi halların yaşanması da Qazaq xalqı tərəfindən narazılıqlara səbəb olub. Elə Tokayevin qoşunların tez çıxarılması ilə bağlı əmri də xalqın etirazı ilə olub. Hazırda Qazaxıstanda anti-Rusiya və anti-Tokayev əhvalı var. Bu əhval o qədər dərinləşib ki, gələcəkdə mütləq fəsadlar olacaq. Yanlışlığı birinci edən Tokayev oldu. İndi baş verənlər 1986-cı ildə Almatıda Sovet İttifaqının Alfa qrupu tərəfindən dağıdılan, gülləbaran edilən Qazaxıstan hadisələrindən sonra rusların əli ilə görülmüş ikinci işdir. Bu, Qazaq xalqının yaddaşına dərindən həkk olunub. Bu da Qazaqları yeni formada davranmağa vadar edəcək. Azərbaycan qanunvericiliyinə əsasən həm əmək pensiyaları, həm də pensiya kapitalı indeksiyası olunur. Yəni, hər iki vəsait hər ilin əvvəlində keçən ilin göstəricilərinə əsasən indeksasiya olunur. Bu fikirləri Modernaz açıqlamasında Milli Məclisin İqtisadi Siyasət, Sənaye və Sahibkarlıq Komitəsinin üzvü Vüqar Bayramov bildirib, o deyib ki, əmək pensiyaları əvvəlki illərdə orta aylıq əmək haqqının artım faizi ilə indeksiyası olunur. Deputatın sözlərinə görə əvvəlki ildə orta aylıq əmək haqqı nə qədər artırsa, nəticədə bu
əmək pensiyalarının həmin faizə uyğun olaraq artmasına gətirib çıxarır. Eyni zamanda pensiya kapitalı əvvəlki ilin inflyasiya göstəricisinə uyğun indeksasiya olunur. Bu zaman inflyasiya göstəricisinə uyğun olaraq pensiya kapitalının indeksasiyası həyata keçirilir. Burada məqsəd pensiya kapitalının məbləğinə qiymət artımlarının təsirlərini minimumlaşdırmaqdır. Nəzər alsaq ki, hər iki həm də orta aylıq əmək haqqı, həm də inflyasiya göstəricisi ilə bağlı rəsmi rəqəmlər hər il yanvar ayının ikinci yarısında elan olunur. Onu da deyə bilərik ki, həmin rəqəmlər uyğun indeksasiya ilə bağlı qərar önümüzdəki günlərdə veriləcək. Buna əsasən də indeksasiya həyata keçiriləcək. Hələlik Statistika Komitəsi tərəfindən rəsmi rəqəmlər elan olunmayıb. İlkin göstəricilərə əsasən orta aylıq əmək haqqının 5,3% artacağı gözlənir. İnflyasiya səviyyəsi nisbətən yüksək, 7%-ə yaxındır. İllik rəsmi rəqəmlər elan olunduqdan sonra indeksasiya həyata keçiriləcək və əmək pensiyaları tam olaraq indeksasiya olunacaq. Məsələn, əgər əmək pensiyasının məbləği 500 manatdırsa, 2021-ci ildə orta aylıq əmək haqqı nə qədər artıbsa, həmin artım faizinə indeksasiya olunacaq. Yəni, həmin artım faizi qədər 500 manatın üzərinə vəsait gələcək deyə o qeyd edib.